Salam, hörmətli izləyicilər. Riyaziyyat test toplusu 2019-cu il. İkinci hissədə stasiya 3-ün həllinə baxaq. Stasiyanın birinci sualında, yəni 7 nömrəli məsələdə deyilir ki, dərnək üzvləri eni 25 sm, uzunluğu isə 30 cm olan düzbucaqlı formasında kağız parçasından kənarlarının orta nöqtələrini kəsib qatlamaqla kənarda qalan hissəni atırlar, içərdəki hissədən çərpələng düzəldirlər. Qeyd edim ki, burada kənarlarının orta nöqtəsini qatladığından içərdə olan fiqur romb fiquru olacaqdır. Və həmin rombun sahəsi isə əvvəlki düzbucaqlının sahəsinin yarısına bərabər olacaqdır. Bəs bunun həllini necə yazaq? Bunun üçün mən belə bir həll üsulu seçdim ki, rombun diaqonallarını çəkək və rombun sahə düsturunu yazaq. S bərabərdir 2/1, D1, D2. Şəkilə fikir versək görəcək ki, rombun diaqonalları elə düzbucaqlının tərəflərinə bərabərdir. Yəni 2/1, D1-in yerinə 25, D2-nin yerinə 30 yazaq, ixtisar edək. Alarıq 375 kvadrat santimetr. Bu, bir çərpələngin hazırlanmasına sərf olunan kağızın sahəsidir. 7-ci sualda deyir ki, bir oğlan 2 çərpələng, bir qız isə 1 çərpələng hazırlayır. Deməli, onlar birlikdə 3 çərpələng hazırlayırlar. Bu 3 çərpələngin sahəsini tapmaq üçün 3-ü vurarıq 1 çərpələngin sahəsinə, yəni 375-ə. Alarıq ki, 1125 kvadrat santimetr. Deməli, birinci situasiyanın birinci sualının cavabı olacaq 1125 santimetr kvadratı. Yəni 3 çərpələngin hazırlanmasına bu qədər kağız işlənəcək. Situasiyanın ikinci sualında, yəni 8 nömrəli məsələdə soruşur ki, nə qədər kağız itkiyə gedəcəkdir? Neçə faiz kağız itkiyə gedəcəkdir? Bunun üçün mən birinci sualda dedim ki, düzbucaqlının sahəsinin yarısından ibarət olacaqdır həmin çərpələngin sahəsi. Deməli, 50% itkiyə gedəcəkdir. Bəs həll yolunu necə yazaq? Bunun üçün əvvəlcə verilən düzbucaqlının sahəsini hesablayaq, yəni enini vuraq uzunluğuna. Deməli, əvvəlki düzbucaqlının sahəsi 750 kvadrat santimetrdir. Bir çərpələngin sahəsini isə situasiyanın birinci sualında tapmışdıq. Yəni 375. Onda biz 750-dən 375-i çıxaq. Alarıq ki, 375 kvadrat santimetr kağız parçası itkiyə gedəcək. İtkiyə gedən ümumi kağızın neçə faizini təşkil edir? Yəni, 375 750-nin neçə faizidir? 375-i bölərik 750-yə, vurarıq 100%-ə. Burada ixtisarı edək. Alarıq ki, 50% itkiyə gedəcəkdir. Deməli, 8-ci sualın cavabı olacaqdır 50%. Növbəti sualda, 9-cu sualda deyilir ki, dərnək üzvlərindən təsadüfən seçilmiş 2 nəfərdən birinin qız, birinin oğlan olması ehtimalını tapın. Dərnək üzvləri situasiyanın şərtində bildirilir ki, 6 oğlandan və 5 qızdan ibarətdir. Deməli, bizim mümkün hallarımızın sayı olacaq 11-dən 2. 6 ilə 5-i topluyuruq 11, 2 nəfər də seçildiyi üçün.
Bu iki nəfərdən biri oğlan olmalıdır, yəni biri altının içərisindən seçilməlidir, digər biri isə qız olmalıdır, yəni 5 qızın içərisindən seçilməlidir. Yəni kombinizon 6-dan 1 və kombinizon 5-dən 1-in hasili. Burada kombinizonların düsturunu yazsaq yerinə 6 faktorial bölünsün 5 faktorial, vurulsun 5 faktorial bölünsün 4 faktorial, bölməni də vurma şəklində yazsam olacaq 11 faktorial, 2 faktorial və 9 faktorial. Əgər faktorialları ixtisar edib hesablasaq, məsələnin cavabını 11-də 6 alarıq. Beləliklə, situasiyanın 3-cü sualının cavabı, yəni 9 nömrəli tapşırığın cavabı olacaq 11-də 6. Bununla da situasiyanın hər üç məsələsi həll edildi. Diqqətinizə görə təşəkkür edirəm.